Azərbaycanda bir neçə günə yeni sosial paket təsdiqlənəcək. Yeni tip koronavirus pandemiyasının yarattığı durumla əlaqədar Azərbaycanda yeni sosial paket təsdiqlənəcək. Mətbuat az xəbər verir ki, bunu Nazirlər Kabinetinin Mətbuat Xidmətinin rəhbəri İbrahim Məmmədov bildirib. Onun sözlərinə görə pensiyada olanlar, yaranmış vəziyyətlə bağlı, işdən və təhsildən azad edilən insanlar evdə otursalar, günahmuz işlə məşğul olan insanların işləməsinə rahat şərait yaratmış olarlar. Amma onlar bunu etmirlər. Ona görə də dövlət məcbur olur ki, daha çox qaydaları sərtləşdirsin. Mümkündür ki, bu gündəlik işlə məşğul olub ailəsindən ruzi aparan insanların da hardasa hərəkətlərini məhdudlaşdırır. Amma onu da qeyd edim ki, dövlət onları nəzərə alır. Çox tezliklə, yəqin ki, aprelin ilk günlərində hökumət həm fiziki, həm də hüquqi şəxslər, həm də sosial müdafiəyə ehtiyacı olan qrupların sosial müdafiəsi ilə bağlı təklifləri qəbul edərək təsdiqləyəcək.